أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله والحمد لله والصلاة والسلام على رسول الله أما بعد. Üçüncü qayda, istiqamətin əsası qəlbin müstəqim olmasıdır, qəlbin düzəlməsidir. İmam Əhməd Ənəs bin Məlik radiyallahu anhudan rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurdu: Qulun qəlbi düzəlmədikcə onun imanı da düzəlməz. İstiqamətin əsası qəlbin istiqamətidir, qəlbin düz olmasıdır. Əgər qəlb islah olarsa, bütün bədən ona tabi olar və düzələr. Hafiz bin Rəcəb rahimehullah buyurur ki, istiqamətin əsası qəlbin tövhid üzərində müstəqim düz olmasıdır. Necə ki, Əbu Bəkir radiyallahu anhu və başqaları Allah subhanahu wa ta'alənin innəl-ləzina qalu rabbunallahu thumma istəqamu, o şəxslər ki, Rəbbimiz Allahdır deyib, sonra müstəqim olarlar sözünün təfsirində belə buyurublar ki, onlar o şəxslərdir ki, Allahdan qeyrisinə yönəlməzlər. Nə vaxt ki, qulun qəlbi Allahı tanımaqda, ona qorxuda, onu ucatmaqda, onu heybətləndirməkdə, ona olan məhəbbətdə, onun iradəsində və ona olan ümidində və ona olan duada və ona olan təvəkküldə və başqasından üz çevirməkdə müstəqim olarsa, düz olarsa və o zamanda qulun bütün əzaları Allaha itaətdə müstəqim olar və düz olar. Çünki həqiqətən qəlb əzaların padişahıdır. Əzalar da qəlbin ordularıdır. Əgər padişah düzələrsə, onun orduları da, rəiyyəti də düzələr. Necə ki, Buxari və Müslümdə Nu'man bin Bəşir radiyallahu anhumədən rəvayət olunur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini eşidir: İnnə fil cəsədi mudğatən, İzə saləhət, saləhəl cəsədi kulluhu, və izə fəsədət, fəsədəl cəsədi kulluh, ələ və hiyəl qəlb. Həqiqətən, cəsəddə elə bir ət parçası var ki, əgər o islah olarsa, bütün cəsəd islah olar. Əgər o xarab olarsa, bütün cəsəd xarab olar. Həqiqətən, o qəlbdir. İbn-i Qeyyim rahiməhullah İğafətül Ləhəfən kitabının müqəddəməsində belə buyurur: Qəlbin əzalara olan nisbəti padişahın ordusuna olan nisbəti kimidir. Padişah öz ordusunu idarə edib, ordu onun əmirləri ilə hərəkət etdiyi, padişah onları istədiyi kimi istifadə etdiyinə görə bütün ordu onun qulluğu və qəhri altında olaraq öz düzgünlüyünü və əyriliyini ondan qazanır və onun əzm etdiyi və tərk etdiyi şeylərdə ona tabi olurlar. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, həqiqətən cəsəddə bir ət parçası vardır ki, əgər o islah olarsa, bütün cəsəd islah olar və o xarab olarsa, bütün cəsəd xarab olar. Həqiqətən bu qəlbdir. Qəlb padişahdır. Əzalar isə onun əmrini yerinə yetirən və ondan gələn hədiyyəni qəbul edən bir ordudur. Əzaların əməlləri yalnız qəlbin qəsdi və niyyətindən baş verərsə,
o zaman müstəqim olar. Və bütün bunların hamısından da qəlb məsuldur, qəlb sorumludur. Buna görə də Allah Subhanahu ve Taala buyurur ki: "Yevmə lə yənfəu məlu və lə bənun." O gün nə mal, nə də evlad, uşaq fayda verməyəcək. İllə mən ətəllaha bi qalbin səlim. Yalnız Allaha salamat qəlblə gələndən başqa. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin duası da bu olardı ki: Allahümmə inni əsəlükə qəlbən səlimən. Allahum, mən səndən salamat qəlb istəyirəm. Hədisi İmam Əhməd və Nəsəyi rəvayət etmişdir. Həqiqətən, insanın qəlbi salamat olarsa, o zaman onun əməlləri də salamat olar, düz olar. Dördüncü qayda, quldan mətlub olan, tələb olunan düzgünlük və istiqamət onun haqqa, sünnəyə isabət etməsidir və bunu bacarmırsa yaxınlaşdırmasıdır. Artıq Peyğəmbər sallallahu aleyhi və sələm bu iki şeyi öz sözündə cəm etmişdir. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, həqiqətən din asandır. Kim onu, hər hansı bir şəxs onu çətinləşdirərsə, mütləq din ona qalib gələr. İsabət edin, yaxınlaşdırın və müjdələnin. Hədisi Buxari rivayət eləyib. Quldan istiqamət babında mətlub olunan şey onun isabət etməsidir. İsabət də, yəni sünnətə, sünnəyə müvafiq olması, sünnəyə isabət etməsidir. Peyğəmbər sallallahu aleyhi və səlləmlə Əli radiyallahu anhu İstədiyi də ki, ona elə bir dua öyrətsin ki, o Allaha o dua ilə dua etsin. Əli radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmdən bunu tələb etdikdə, Peyğəmbər sallallahu aleyhi və səlləm ona deyir ki, de ki, Allahümmə əhdini və səddidni, Allahümmə mənə hidayət et və mənə isabət etməyə müvəffəq et. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, hidayətlə yoluna olan hidayəti, yolunun üzərində olmağı və isabətlə isə oxun isabətini fikirləş. Hədisi Müslim rəvayət edib. Yəni, quldan tələb olunur ki, isabət etməkdə özü ilə öz nəfsini çalışsın. Yəni, quldan tələb olunan odur ki, çalışsın ki, İsabət etsin, Peyğəmbər sallallahu aleyhi və səlləmin hidayətini, Peyğəmbər sallallahu aleyhi və səlləmin yoluna, Peyğəmbər sallallahu aleyhi və səlləmin minhəcinə isabət etsin və bunun üzərində çalışsın və əgər bunu bacarmasa, heç olmasa yaxınlaşsın. Allah subhanəhu və teala buyurur ki, Fəstəqimu iləyhi və istəqfiru, ona tərəf, müstəqim olun, düz yolda olun və ondan bağışlanma diləyin. Allah Subhanahu ve Taala'nın istiqaməti əmr etdikdən sonra istiğfarı zikr eləməsində işarə var ki, həqiqətən qul nə qədər də özünü çalışsa, əlləşsə, vuruşsa ki, müstəqim olsun, mütləq ondan təqsir baş verəcək, təqsirkarlıq baş verəcək. Buna görə də Hafiz bin Rəcəb rahimehullah Allah subhanahu və taalanın fəstəqimu əleyhi və istəğfiru, yəni ona qarşı olan yolda düz olun, müstəqim olun və ondan bağışlanma diləyin sözünü barəsində buyurur ki, burada işarə var ki, qul mütləq ona əmr olunan istiqamətdə, ona əmr olunan düz yolda ondan təqsirat baş verəcək və onun bu təqsiri də yalnız istiğfarla düzəlir, hansı ki o özündə tövbəni və düz yola qayıtmağı cəm edir və o da Peyğəmbər sallallahu aleyhi və səlləmin Muaz radiyallahu anhüya buyurduğu söz kimidir ki,
İttəqillah haythu məkund. Harada olursansa ol, Allahdan qorx və ətbi'is seyyiətəl həsənətə təmhuhə. Və hər pisliyin ardıca, hər günahın dalıca yaxşı işlər gör ki, onları bağışlasın. Və artıq Peyğəmbər sallallahu aleyhi və səlləm bizə xəbər vermişdir ki, insanlar nə qədər də çalışsalar, haqq olan düzgünlüyü, yəni istiqamətə haqqı ilə bacarmayacaqlar. Necə ki, İmam Əhməd və İbn-i Məcə Soban radiyallahu anhudan rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə dedi, İstəqimu və lən tuxsu, düz yolda olun, müstəqim olun, və lakin siz bunu bacarmayacaqsınız. Və ələmu, bilin ki, ənə xayrə əməlikum əssalə, bilin ki, sizin ən xeyirli əməlləriniz namazdır. Və lə yuhafizu aləl vudu illə mümin. Dəstəmaza yalnız mömin mühafizə edər. Hədsə Albani rəhməhullah səhih demişdir. Və İmam Əhmədin rəvayətində buyurur ki, səddidu və qaribu və lə yuhafizu aləl vudu illə müminin. İsabət edin, yaxınlaşdırın, dəstəmaza yalnız mömin mühafizə edər. Və Buxari və Müslümdə Əbu Hüreyrətən radiyallahu anhudan varid olub ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə dedi, səddidu və qaribu, isabət edin və yaxınlaşdırın. İsabət etmək istiqamətin, düz yolda olmağın həqiqətidir. İsabət etməyin mənası odur ki, insan bütün sözlərində, bütün əməllərində, bütün məqsədlərində və niyyətlərində isabət etsin haqqa. Düz olsun, bütün sözlər və əməllər və məqsədlər və niyyətlərində düz olsun. O şəxs ki, hədəfə atır və ona isabət edir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm Əli radiyallahu anhəyə buyurur ki, Allah subhanahu və tealədən isabəti və hidayəti istəsin. Və ona başa salır ki, isabətinlə oxunun isabət etməsini fikirləş. Hidayətinlə isə yolda olmağını fikirləş. Və yaxınlaşmaq da o deməkdir ki, insan əgər hədəfə isabət etmirsə, heç olmasa hədəfdən yaxınlaşdırsın, yaxına isabət etsin. Lakin bir şərtlə ki, insanın qəsdi, insanın niyyəti hədəfə isabət etməkdir və hədəfə vurmaqdır. Lakin onun hədəfin yaxınlığından isabət etməsi, yaxınlaşdırması öz qəsdi ilə deyil. Və buna da Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisi dəlalət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Yə eyyuhənnəs, ey insanlar, İnnəkum lən tə'məlu, əv lən tutiqu kullə mə əmərtukum. Siz mənim əmr etdiyim bütün şeyləri əməl edən və yaxud onu əməl etməyə bacarmayacaqsınız. Vələkin səddidu və əbşuru, lakin isabət edin və müjdələnin. Hədsə Əbu Davud, İmam Əhməd rəvayət edib və İmam Albani rəhməhullah Həsən demişdir. Yəni, bu o deməkdir ki, siz qəsdiniz isabət etmək olsun, düz yolda olmaq olsun, düz yolda isabət etmək olsun. Və bununla yanaşı insan nə qədər çalışsa, nə qədər əziyyət çəksə, yenə bütün əmrləri yerinə yetirə bilməyəcək. Amma insanın qəsdi olmalı, o olmalıdır ki, bütün əməlləri yerinə yetirsin. Lakin bununla yanaşı nə qədər də qəsdi bütün əməlləri yerinə yetirmək və haqqı ilə müstəqim olmaq olsa da bunu bacara bilməyəcəklər, əgər haqqı ilə müstəqim olsaydılar, onda bu o deməkdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin bütün əmr etdiyi şeyləri
yerinə yetirilmiş olurlar. Və bununla da yəni insan çalışmalıdır ki, qəsdi və niyyəti haqq yolda olmaq olsun, tamamilə haqqı ilə müstəqim olmaq olsun və nə qədər də insan çalışsa, yenə də zəif olduğu üçün bunu bacarmayacaq və bununla Allah Subhanahu-taladan bağışlanma diləsin və Allah Subhanahu-tala tövbə etsin ki, Allah Subhanahu-tala onun təqsirlərindən keçsin. Allah Subhanahu-taladan istəyirəm ki, bizi haqqı ilə olan, haqq yolda olan, düz yolda olan qullarından etsin və Allah Subhanahu-tala bizi öz yolunda düzgün olamağa yönətsin və bizi öz yolunda sabit etsin və bizim təqsirlərimizdən keçsin, günahlarımızı bağışlasın. Əqul həzəl qol və əstəxfirullah li və ləkum və lisəyir müsliminə min kulli dəm fəstəxfiruhu innəhu vəl-ğafurur rəhim.